Bu il qazandıqları uğur sayəsində İsmaili rayon Elşad Bayramov adına Talistan kənd tam orta məktəbinin 11-ci sinif şagirdləri gündəmə gəldilər. Bu sinifin qazandığı uğurun sirri böyükdən kiçiyə hər kəsi maraqlandırdı. Zarafat deyil, bir sinifdəki 20 şagirddən 13-ünün tələb adını qazanması. Ümumilikdə götürsək, hər bir şagirdin uğur qazanması, yüksək nəticə göstərməsi birgə əməyin nəticəsidir. Yəni bu bir növ müəllim-şagird-valideyn münasibətlərinin diqqətinin, qayğısının bəhrəsidir. Onlar ibtidai sinifi bitirəndən sonra da yuxarı siniflərdə onlara dərs deyən bütün müəllimlərin etimadını doğruldublar, yüksək nəticələr qazanıblar. Bugün mən çəkdiyim zəhmətin, əziyyətin bəhrəsini görüb uçmağa qanad istəyirəm, çox sevinirəm. Bu balalarla fəxr eləyirəm. İlbəyil, belə deyək ki, ailələr də, məktəb də, şagirdlər də çalışırlar ki, yüksək nəticələr göstərərək bir yaxşı ziyalı kimi öz ellərinə, obalarına dönsünlər. Elə bir zamandır ki, uşaqlar ancaq kompüterə, telefona daha çox meyillidirlər. Amma yenə də çalışmaq lazımdır ki, uşaqlar elmlə maraqlansınlar. Çox valideynin arzusudur, övladı yüksək nəticə göstərsin, ən yaxşı ali təhsil müəssisələrində təhsil alsın. Müəllimlər də çəkdiyi zəhmətin qarşılığını gözləyir, amma yenə əsas yük şagirdin çiyinlərinə düşür. Əgər o da bu məsuliyyəti dərk edirsə, onda nəticə bax bu cür olur. Əks təqdirdə quyuya su tökməklə doldurmaq olmaz. Həmişə çalışmışıq ki, yaxşı öyrədək uşaqları, özləri də daimi dərsə davamiyyətini, güclü nizam intizamla gəliblər. Çox çalışqan uşaqlardır. Düzdür, burada müəllimlərin və valideynlərinin də rolu var. Amma əsas güc uşaqların çiyninə düşürdü. Məktəbdə oxuduğum illərdə digər bu əyləncələrə və gəzməklərə daha az vaxt ayıraraq, daha çox çalışaraq dərslərimi oxumağa üstünlük vermişəm. Kitabxanalarda müəllimələrimdən kömək istəmişəm. Məktəb müəllimlərim mənə çox dəstək olub, valideynlərim. Sinifdə yəni, kim yüksək nəticə göstərirdi, ona paxıllıq edirdim. Ən çox da Aysələ, Xədiyə, Yalçına. 20 şagirddən 5-inin 600-dən yuxarı, 3-ünün 500-dən, 1 nəfərin 400, 4 nəfərin də 300-dən yuxarı bal topladığı bu nəticə Talistan kənd tam orta məktəbinin ilk uğuru da deyil. 2008 və 2013-cü ildə məktəb ilin ən yaxşı məktəbi müsabiqəsinin də qalib olub. Gülşən Aslanova, Əfqan Səlimov, İsmaillı.